Bunu bağladılar dar ağacına. Deyir, o 40 dərəcə, 45 dərəcə bu istidə Allahın deyir, elə bir verikisi oldu ki, mən deyir, su da istəmədim. Gətirilər, deyir, məni açdılar, təzədən deyir, kravata bağladılar. Mən deyir, o İbrahim Xəlilovun elə bir deyir, sərinliyi gəldi mənə. Daha sonra həmin qərardan biz apellyasiya məhkəməsinə şikayət verdik və apellyasiya məhkəməsi də hesab elədi ki, bizim şikayət əsassızdır və şikayətimiz təmin olunmadı. Beləcə, ölkə daxili müdafiə vasitələri tükəndirildi və hazırda bu şikayətlə bağlı Avropa Məhkəməsinə şikayət hazırlanır. Abbas Hüseynov özü yəni, hazırda Qobustan həbsxanasındadır və onunla yəni, sıx-sıx olmasa da görüşürük və özünün bildiyinə görə müəyyən problemləri hələ də mövcuddur. Həm saxlanma şəraiti ilə bağlı, həm həbsxana əməkdaşlarının davranışları ilə bağlı müəyyən şikayətləri var və həmin şikayətlərlə bağlı artıq Qaradağ rayon prokurorluğuna müraciətlər göndərilib və həmin müraciətin nəticəsinin asılı olaraq hüquqi addımlar atılacaq. Mənim evlərimdə qaçqın yaşayır, nə mənə ev verən var, nə yardım edən var, mən bu zulmları çəkirəm. Elə bir dövlətin eləmədiyi işi mən eləmişəm. 20 qəpik mənim oğlum, övladım dövlətə zərər vurmamış, 20 il mənim oğlum iş verir. 6 aydan bir görüşürük, 3 günlük, bir tanrıq. 3 aydan da bir setka görüşürük, belə. Kürdəxanada olanda da rüşvətdə də elə görüşürdük ki, biz maşınımızı yadımızda sattıq. 300 verirdik, görüşürdük.